Salam hörmət dinləyici, bu günlər biz sizinə avans haqqında keçirik. Avans haqqında deməli yazmaq üçün keçirik kassa. Kassa avans nə açıq var burada. Buyuruq açılır. Və burada dokumenti ikinci bir yerdə var burada. Proçi iki yerdədir. Pad açotni. Açotniki. Üç dənə burada sıra görürüz. Həmin bu üç dənə sıra. İndi burada bir-bir yəni seçmək olur. Burada üç dənə sıra bunlardır. Prioritini temci. Aplata pasta pişkan proçi. Baxa. Proçi. Aplata pasta pişkan. Sakuka temci prioritiniyat. Biz indi rahat olsun deyənə promoyla kassa. Avansa atçıdan elə işləyəcək. Yəni, üçü də burada var bizim üçün. Bunu işləməmişdən əvvəl biz gərək kassadan pul verək. Tamam ki, təhtə şəxsə biz pul verir. Təhtə şəxsə gedəcək. Pula görə nəsə alıb gətirəcək və yaxud da nəyəsə ödəyəcək və sonra biz burada göstərəcək. Deməli, gedirəm mən dokumenti, kassa, rasxodni, kassavi order. Burada budaca pata çötniku seçməliyəm. Fizikili ço satrudnik seçirəm 50. Yəni, əməkdaş, firmanın əməkdaş 50-yə vermişəm. Nə qədər vermişəm? 30 manat olsun. Valyutan burada elə manat qalsın. İndi burada OK vururam. Provisti vururdum. 50 verdim pulu. 50 getdi. Tutalım ki, nəsə alıb getmədim. Mən burada. Mən nəyə seçməliyəm? Əgər material alırsa, deməli, mal material alırsa, bunu seçirəm. Piyabritin etəyimci. Adi fizikiliço seçimi. Burada mən seçirəm 50. Kimə pul vermişəm? Avtomatik olaraq burada məndə göstərir. Və indi mən burada yəni göstərir ki, 50-yə mən 30 manat pul vermişəm. Yəni 50-də 30 manat pul var. İndi o gedir mal material alıb tutalım. Buranda Piyabritini temci. Kimdir? 50 deyilə qalsın. Həmin mal materialı hansı ambara yığacaq? O ambarı seçirik. O qalsın elə əsas ambar. Tabir üçün çasta gedirik. Padbondan da eləmək ola. İndi bizdə burada hamısı 200-300 manat, 400 manatdır. Tam ki, o aldığı burada bizdə adı yoxdur. Onu əlavə eləyirəm. İnsert buradan. Tutalım, stul aldım. Deməli, stul. Quşu yığışdırıq burada. Sapsat. Spravitik çin. Insert alış qiyməti. Daxil edirəm tam 10 manat. Enter, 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 enter. Buyuruq, tarif, kuleçit, füso gəlincə, bu pəncərə. OK. Əlavə edirəm satış. Satış qiyməti, enter. Tam 15 manat. Enter, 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 enter. Kuleçit, füso, OK. Sakrıt veririk. Stul əlavə elədim mən. Yəni, qiyməti 10 manatdır. Yəni, almış qiyməti. İndi seçirəm buradan stul. Tam 2 dənə stul aldım.
Okey vurdum. Getdi əli 2 dənə stul aldı. Pravisti dokument eləyirik. Baxırıq. Əli getdi. Əliyə 30 manat verdik. Bu dənə o 20 manatlıq nəsə alıb. Yəni üstünə vuranda sənəd açılır. Baxırıq ki, hə, Əli deməli 20 manata 2 dənə stul alıb, biri 10 manatdır. NDS yazmamışam yəni. NDS yazıb. Göstərdi bizə burada Əliyə bu dənə 30 manat verilib. Əgər tutam ki, Əlidə qaldı 10 manat gələn dəfəyə qalası. Gələn dəfə biz avansı açıqda açanda, yəni əlini seçəndə artıq burada naçala göstərəcək. Yəni, nakanec olan qiyməti əgər qalıbsa, naçala da göstərəcək. İndi bizdə birinci dəfədə əlidə pul verib, yəni əlidə içinə qalmayıb, yəni ona görə burada göstərməyib. Ola bizim özündə saxlasın əliyə. Sabahsı gündə bir 20 manat artıq verərsiniz, gedib bir başqa nə hesabla. Göstərir, yəni 20 manat xərclənib, qalıb 10 manat. Və yaxud da əli getdi, işıq pulu da ödədi. Kommunal xidmətləri əgər ödəyibsə, təhsil şəxs bizim göndərdiyimiz. Onu da əlavə edirik. Həmin günü gedib, yəni söhbət həmin gündən gedib. Mən bunu siftəsini başa salayım. İndi həmin gün getdi. Onda əgər kommunal xidməti ödəyibsə, bu düşüb proçiyə. Vırıq proçi. Tutalım, işıq pulu getdi, ödədi. İşıq pulu. Əli seçilib artıq. Gedirik tablet üçün çasta. Insert vırıq. Töz, bunu mən buradan yığışdırım. Bura yazıram. İşıq pulu. İşıq pulu. Kaliçisi var. Neçə dənə? Bir ədəd. Qiyməti nə qədər ödədi? Tam 3 manat ödədi. Enter. Enter. NDS yoxdur. Bunu bağlayaq. Enter. Bunu da bağlayaq. Enter. OK vururuq. Travesti. Bəli. Bunu abnavit edirəm. Deməli, 30 manat verdi. 20 manatın stulu alıb. Xərc 3 manata da işıq pulu ödəyib. Biz üstünə yenə vurub baxa bilib ki, o 3 manatı hara xərcləyib bu adam. Göstərdik 7 manat pulu qaldı onun. Okey vururuq. Bütün hamısını yazdıqsa. Düşüb bura. Avansla açıb. Bu provisto olmur. Ki verim quş. Amma bunun içində görünən bütün sənəddə 3 manat ödəyib işıq pulu. Əli onlar provisto olur yəni. 20 manat stul alıb. 20 manata 2 dənə stul. Bu isə provisto olmur. Dokumenti, bu həmin proç 3 dənə səti girib buradan eləşdincə 3 dənə sətri və kassa, rasxodna kassaya girib, kassadan gedib avansını açıqda daxil olub. Üçü də burada var. Hansı lazımdırsa, yəni seçib işləmək, ən rahatçılığı bu hissədir. Tutalım ki, indi sabah üçün getdi, o adam 2 manatlı qaz pulu ödədi. Ona görə biz, deməli, hamısını bir dəfəli mən sizə deyirəm. Yəni, əgər ayrı-ayrı tarixda o nəsə eləyirsə, dərd dəyişəniz, onları hamısını ayrı yazma məsələt görürüm. Əgər sabah üçün gün eləyibsə, də bunu açıb bu tarixə işlənənin üstünə bura əlavə eləməyək. Elə götürək burada. Dokument, kassa, avans açıq, seçirik burada. Satrudnik əli. Abunavit bura. Aha.
Deməli, buradan seçirəm, tamam, ayın bir gün mən de əvvəl atıram bura. Təsəvvür edin, ayın 15-idir. Proçiyi Əli buradan seçirik tablet üçün chest insert-dan qaz pulu ödədik. Qaz pulu bir ədəd 2 manat ödəyib enter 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 bağlayırıq. Enter bunu da bağlayırıq. Enter. Okay. Qan içdi, nə istəyir, sınaçala dinə, yəni, nə vaxt istəyir. Ayın 15-inə yəni elədim mən. Düşdü bura. Abunəvi turum. Burada görsəndi ki, kimi, əli gedib ödəyən kimi, sabah sürün. Artıq əlini 7 manatı qalmışdı. Biz bilirik ki, əlinin 7 manatı qalmışdı. Avtomatik olaraq burada proqram bizə deyir ki, əlinin 7 manatı var idi. Yəni, o dəfədən qalıb. Əliyə biz pul verməmişik. Əli 2 manatın xərcləyib, nəyə xərcləyib onu göstərir. Yəni, qaz pulu. Üstündə 2 dəfə dokumenti vurub, baxırıq ki, qaz pulu idi bu. Və onu 5 manatı qaldı. Naçala, yəni sizə göstərmək istəyirəm ki, bu nə demək? Əgər dön pastavçı qoyu, mal bizə mal gətirən gedib pulunu ödəyir. İndi burada pul azdı deyəm əvvəldən, mən burada 2 manatı apladı pastavçı qoyu yazmadım. Yəni mal gətirən. Okey, böyle. 2 dənə ayrı-ayrılıqda, yəni tarix oldu. İndi biz gedib atçoda baxırıq. Deməli, atçod hansına baxmalıyıq? Deməli, atçod padaçotnikam baxmalıyıq. Verdiyimiz padaçotnikam. İndi valyuta lazımdır. Fiziki liço, dokument vijeniya, firma, bir neçə firma, yəni əlaqədədirsə, onu da quş qoyub seçmə olarmı? Quş qoymaq, yəni onu görsək. Satürnik kimi əlini istəyirik baxıq. İndi tarixi ayın 15-in, yəni burada fikir verin, ayın 15-idir, yəni mən çünki fikir verəm ki, ayın 15-idir düşsün, nəyə görə? Çünki mən bir sənədi bir gün qabağa yazmışam, yəni sizə göstərmək üçün. Baxıram, burada göstərilir, bütün hamısı sənədə 50-30 manat verilir, yəni. Göstərilir, 30 manat verilib, sənə də vurub baxırıq. Deməli, gedib 20 manatı stulu alıb əli. Göstərilir, əliyə 30 manat verilib. Dolk fiziska və litsa. Odur ki, əli, yəni bizə borcludur 30 manat. Vermiş ona, o bizə borcludur. O pula, yəni gedib alıb, 20 manatlıq stul. 2 dəfə vururuq, sənə də baxırıq. 2 dənə stul alıb, 2 dənə stul. Biri 20 manatdan cəmi, toys biri 10 manata cəmi 20 manat qiymətidir. Və o əlinin qalıb axırda göstərir, 10 manat. 10 manatı cibində qalıb. 10 manata da gedib 3 manat əli ödəyib işıq pulu. Səhv eləməmiş. Baxırıq, yəni işıq pulu düzdür. 3 manatın şıq pulu ödəyib, əlin qalıb 7 manatı. O 7 manatdan da əli gedib 2 manatın qaz pulu ödəyib, əlinin qalıb 5 manat. Hal-hazırda, burada göstərdi, biz ona vermişik, o xərcləyib və qalıb. Ola bilər ki, əgər əli getdi, tutalım ki, 5 manatı qalıb nəsə ödəməyə. Götürək su pulu.
Getdi orada bir öyrəndi, fikirləşdik təqribən bir 5 manata yaxın ola. Getdi orada çatdı gördü ki, tutan ki, işıq pulu yazıb 8 manat. 3 manatı öz cibindən qoydu. Əgər o 3 manatı öz cibindən qoyarsa, onda biz orada 8 manat görsətəndə, onda biz 50-yə borclu olacaq o 3 manat. Burada olacaq, naş doğ. Belə çıxacaq, biz 50-yə 3 manat borcluyuq. Biz 50-nin 3 manatını verməliyik. Onu da yenə də kassadan biz 50-nin 3 manatını verəcəyik. Tutalım ki, 50 bu 5 manatı indi qaytarır. Lazım deyil de onu getirip qaytarır kasaya. Ona göre biz kasaya qaytarırsa, kasa prixodni kasa var. Yani mən daxil order, kasa mən daxil orderin işləyirik. Buradan biz seçirik padaçotni. Seçirik. Kim qaytarır? 50 qaytarır. Ne kadar? Ola bilər ki, belki 2 manatı qaytarır kasaya, 3 manatı deyilməyə lazımdır. O indi mən göstərdim hamısını qaytarır. Yəni OK, provisti eləyirəm. Aha, deməli tarixə fikir verir. Çünki mən orada göstərmişəm ki, bir dəqiqə. Ayın 15-i qaytarır tutalım. Çünki tarixə də indi getdi ikinci gün, yəni sabah üçün getdi. Nəsə elədi. 5 manatı sabah üçün qalmışdı 13 gündə. Çünki tarixi düzəldə mən sizə görə bir gün qabağı qaçdım ona görə. Hə. OK. Connect-dinə naçala dinə vuraq. Fərq deyəkəm. Qavisti vurmadım. Aha. Prixod nikasalı orada. 55 manat. Nəyə görə provisti vurmadım? Çünki mən bunu burada yeniliyə artıq əlinin bizə borcu qalmır. Burada görsədi ki, əli o 5 manatı ki, bu qalmışdı. Gətirdi, qaytardı, prixodni kassavi orderdi, kassaya qaytardı. Yəni, baxırıq, sənədə baxırıq, aha, əli. Deməli, gətirib bu 5 manatı qaytarım.